Salam hər kəsə. Bu videoda sizə miq və sertifikasiya tipli 20 sual izah edəcəm. Hansı ki bu 20 sual isim, article, quantifiers, yəni miqdar bildirən sözlər və əvəzliklərdən ibarət olacaq. Və qeyd etdim ki, bu YCES-in testləridir. Əsasən miq imtahanına, yəqin ki, çox böyük ehtimalla sertifikasiya imtahanına da bu tipli suallar düşəcək. İndi gəlin birinci testimizə baxaq. The instructor told the young climbers to hold on to the rope with ə, boşluq hands. Demək, birinci sualımıza doğru cavab təbii ki olacaq A variantı. Every-n içini çıxırıq, i-zənə çıxırıq. Ümumiyyətlə yaddımıza saxlayırıq, E hərfi ilə başlayanların xəbəri tək olur və özlərindən sonra bir başa sayıla bilən tək isim gəlir. Ona görə bəcəcə E-ni çıxırıq. Qalır A və C, with both hands, yəni hər iki əli ilə. Bos bilir ki, 2 əşrə, 2 şəxs arasında olur və əl də 2 olduğuna görə ona görə biz bos verəcəy, doğru cavab olacaq A variantı. C variantında all hands ifadəsi doğru deyil. Yəni olsa da all the hands olur, bütün əlləri ilə. Heç uyğun gəlmir. Hands 2 olduğuna görə, 2 dənə olduğuna görə artıq biz bosdan istifadə edəcəyik. İndi isə demə ikinci testimizə baxaq. İkinci testdə the noise of gun shot rangs through the trees and the birds flew off in ə, direction. 2-dən artıq doğru cavabımız olacaq A variantıdır. Yenə içdir, everydir, aizədir. Bunlardan sonra sayıla bilən tək isim gəlir. Whole isə bütün deməkdir. Whole-dan sonra əsasən the artiklını işlədir. In the whole və whole-dan sonra əsasən cəm isim gəlmir. Gələn vaxtlar da olur, amma Bu cür birləşmələrdə the whole direction deyirik. Biri var all, biri var all. All whole. All-la whole-un fərqi odur ki, all o deməkdir ki, məsələn deyirəm ki, all days, yəni həftənin bütün günləri all the days. All the directions, all direction, yəni bütün istiqamətlər. Amma the whole direction desə və ya hətta the whole direction desə, o deməkdir ki, yəni başdan bütöv, tam mənasında gedir. Yəni onun içində cəmlik yoxdur. Sadəcə tam, başdan ayağa o mənada gedir. Ona görə 2-də doğru cavabımız olacaq A variantı. 3-cü tapşırığa baxırıq. The train doesn't stop at station. Baxırıq boşluqdan sonra gələn sözün station təkdədir. Along the way but it stops at boşluqdan sonra gəlib of the main ones. Demə of birləşməsi gəlib. Baxırıq ki, birinci tərəfdə station tək simdir. Ona görə bosu çıxarırıq, f-ni çıxarırıq, o-nu çıxarırıq. Postdan sonra zaten cəm isim gəlir, fiydan sonra yenə zaten cəm isim gəlir. Oldandan sonra isə sayıla bilən isim gəlibsə mütləq şəkildə cəmlənməlidir. Yəni tək formada verə bilmərik. Qalır burada B və C variantı. B və C variantı ikinci tərəfdə, demək stationdan söhbət gedir və once də cəmdə olduğuna görə match verə bilmərik. Ona görə doğru cavabımız olacaq B variantı. 4-cü testimizə baxaq. 4-cü testdə Unfortunately, our local library had boşluq books on the subject. So I am going to the city library tomorrow hoping find, to find uh, boşluq mor. Demək 4-cü tapşırıqda düzgün cavabımız olacaq E variantı. İndi baxaq niyə? Books bir görürük ki, cəm isimdir. A-nı çıxırıq, C-ni çıxırıq, D-B-ni çıxırıq. Çünki much little-dan sonra bilirik ki, sayılmayan isimlər gəlir. Qaldı D və E variantı. İkinci tərəfdə yadımızda saxlayırıq. Doğru cavabımız olacaq E variantı. Niyə tərcüməyə bax? Unfortunately deyirsə, təəssüfçü deyirsə, demək burada bir neqativlik olmalıdır. Ona görə few özü inkar sayılır, neqativ sayılır. Ona görə də ikinci bir inkar cümlədə işlənməz. Deyək ki, təəssüf ki, bizim kitabxanamızda çox az kitab var. Yəni demək olar ki, yerli kitabxanamızda kitab yoxdur. Bu mənaya gəlir. Unfortunately deyirsə neqativlik var, təəssüfçüdür. Ona görə tərcümə əsasən e variantıdır. Mən bu cür birləşib samdır, n-dir, mordan maşdan da sonra işlənir. Düzdür, amma ən çox işlənir samdan sonra n-dən sonra, mord daha sonra isə cəm simişsənə bilər. Ona görə doğru cavabımız olacaq E variantı. 5-ci testə baxırıq. 5-ci testdə fruit necə isimdir burada? Təkdədir, sayılmıyandır. Evrini çıxırıq. Qaldı orada A, C və demək E variantı ikinci tərəfdə. Su so Söhbət demək nədən gedir? Fruitdan gedir. Fruitdan gedir. Ona görə ikinci dəfə ismi verməyib. Zaten birinci tərəfdə isim haqqında məlumat verdiyinə görə ikinci tərəfdə həmin isim haqqında məlumat verməyib. Və ismimiz də daha doğrusu işlətməyib həmin isim ismimiz də sayılabilən sayılmayan isim olduğuna görə biz ikinci tərəfdə menü verə bilmərik, iç verə bilmərik, ayza verə bilmərik. Çünki mendən sonra cəm isim gəlməzd. Əgər orada fruit cəmdə olsaydı, cəm bir ismi olsaydı, onda biz menü verərdi və ya həm də fruit sayılabilən tək ismi olsaydı, iç ayza verə bilərdi. Amma sayıl isim olmağına görə təbii ki biz ikinci tərəfdə də c verərik. Ümumiyyətlə ingilis dilində ingislilər təkrarı sevmir. Bir isim haqqında əvvəlcədən məlumat veribsə bir cümədə artıq ikinci ikinci dəfə çox zaman o ismi istətmirlər. 6-cı testə baxırıq. 6-cı testdə players demək necə isimdir? Players cəm isimdir. İçi evrini çıxırıq, nanı da çıxırıq. Nanndan sonra isim gəlməz. Qalır burada A və D variantı. İndi tərcüməyə baxaq. Players have won this competition before. Əvvəl bu yarışı udublar. So they could win today. Bu gün də o da bilərlər. Demək, 6 da bizim doğru cavabımız olacaq, D variantı. Deyir ki, bu oyunçuların hər ikisi əvvəl bu oyunuduqlar. Ona görə də ikisindən biri bu gün uda bilər. Doğru cavab D idi. Yəni burada A variant uyğun gəlmir. Bir neçə su udub. Ona görə də hamsı bu gün oyunu uda bilər. Yəni mənasız gəlir. Bir neçə su udubsa hamsı oyunu necə ola bilsin? Yəni absurd səslənir. Ona görə də doğru cavabımız olacaq D variantı. 7-ci testə baxırıq. 7-ci testdə a lot of people rushed to the area but most of fail to find gold. Gəl ikinci tərəfə baxaq ki, gold necədir? Gold ə, demək sayılmayan isimdir. C-ni çıxarırıq, n-ini və n-dan da sonra isim gəlməz, çıxdıq. But most fail. Baxın, fail ola bəzi fellər var ki, məsələn, failed, -i, denied, -i, inkar etmək, refused, rejected. Bunlar da inkarlı olduğuna görə Bunlar işlənən cümlə inkar cümləsi sayılır. Yəni artıq burada fel varsa bu inkarlıq sayılır. Ona görə də nı da çıxdıq. Həm də birinci tərəfdə biz most of him deyə bilmərik. Most of-dan sonra much də deyə bilmərik. Niyə daha doğrusu most of zey də deyə bilmərik. Most of zey olmaz. Most of zə olar. Doğru cavabımız olacaq A variantı. 8-ci testə baxaq. Children have had quite boşluq in excitement for one day. I think it's time they went to bed. Excitement burada demək, salm yəni isimdən, isimdir, təkdədir, f-unu çıxacaq. Qalır burada b, d və e variantı. Və baxırıq ki, burada little inkarlıq bildirir, çıxırıq onu. Görə də Quite اساساً quite enough excitement ifadəsi doğrudur. E variantı quite more olmaz. Quite-dan sonra more işlənməz, müqayisə işlənməz, olda işlənməz. Ona görə doğru cavabımız olacaq E variantı. 9-cu testə baxırıq. 9-cu testdə He said he would get the contract, but a business e, competitor of boşluq. Baxırıq ki, e, demə Burda nədən söhbət gedir? Yəni bizdən söhbət getmir. Biz yoxdur. Hi-dən söhbət gedir. Hi görür, üçüncü şəxsin təkində görürük. Kontraktdan söhbət gedir. Kontrakt, kontraktı müqavilədir. İndi gəlin ikinci tərəfdən baxaq. Z-ni çıxarırıq, çünki burda cəm isim yoxdur. Cəm isim yoxsa z-ni çıxırıq. Getdi. Daha sonra bu d-ni də çıxırıq. It-dən sonra əsasən isim gəlir. Onu da çıxdıq as bizdən də söhbət getmir. Qaldı burada A və B variantı. Hid olmaz. Ofdan sonra biz hi verə bilmərik. Cümhəsadə cümlənin ortasında və sonunda I, he, she, we-ə gələ bilməz. Ona görə də doğru cavab olacaq B variantı. Deyir ki, o düşündü ki, o kontraktı o alacaq, əldə edəcək. Amma onun onun iş rəqibi, baxın, of his business competitor, iş rəqibi, rəqibi, biznes rəqibi, onu əldə etdi, yəni kontraktı əldə etdi. 10-cu testimizə baxırıq. Consideration demək sayılmayan isimdir. B-ni çıxırıq, onunla ofdan sonra cəm isim gəlir. A good many ifadəsi var, bəli, amma özündən sonra cəm isim gəlir. Match of da olmaz. Match of the concentration us of the outside doğru olardı ə seven-dən sonra cəm isim gəlir, doğru cavab C-dir. Bəli, a great deal-dən sonra sayılmayan isim gəlir. Ə, daha sonra 11-ci testə baxırıq. 11-ci testdə look one of one-dən sonra təbii ki, cəm isim gəlir. Ona görə y-ni çıxırıq və article və ya da yiyəlik əvəzliyi ilə bir yerdə gəlməlidir. Ona görə d-ni çıxırıq, a-nı çıxırıq. Qaldı burada A, B və C variantı. Vanov varsa təbii ki, xəbəri tək olmalıdı. Ona görə doğru cavab olacaq 11-də C. Variantda həm də look var. Look varsa indiki zaman olacaq. Keçmiş zaman yox. E, cavab C doğrudur. Deyir, bax atlardan biri yıxılıb. Yarışda olan atlardan biri yıxılıb. 12-ci testə baxırıq. 12-ci testdə mistakes cümlədədir. Little-ı çıxarırıq, getdi maçı çıxarırıq, maçdan da sonra cəm sim gəlməz, sail mi sim gəlir? Qaldı C 12-də, D və yaxud da ki E variantı. Baxaq indi. My daughter got a better mark for her last French writing composition. Deyir mənim qızım ə, demək ə, sonuncu fransız ə, yazı in inşasının, composition inşa mənasında daha pis ə, qiymət aldı. Çünki because they have fewer daha yaxşı üzr istirə. Beta yaxşıdır. Daha yaxşı qiymət aldı çünki çox az səfi var idi. Daha az səf var. Ona görə cavab olacaq dey variantı fewer list olmaz. List bilirik ki, little-ın üstünlük dərəcəsidir. Little-dan da sonra sayılmayan isim gəldiyinə görə orada mistake cəmdədir deyə listi verə bilmərik. 13-cü testə baxırıq. In the USA The number of representatives in government varies according to the population state of a state burada of olmalıdı but there are two senators for indi baxırıq a state state necə isimdir tək isimdir bu su çıxarırıq olu samı da çıxar postdan sonra zaten cəm isim gəlir samla da oldan sonra sayılabilən isim gəlibsə cəmlənməlidir yəni samu versə some states olmalı idi Doğru cavabımız olacaq neither. Niyə görə neither? Burada həm e, baxırıq ki, bat var, bat onLoad ziddiyyət olmalıdı. Çox sonan hər zaman yox. Bir tərəf təsdiq, bir tərəf inkar da verir. Amma tərcüməni unutmuruq, mütləq şəkildə tərcümə etməliyik. Baxırıq ki, I'm in the USA, the number of representatives in the governments varies according to the population of state. Deyir ki, Amerikada demək hökumətdə olan nümayəndələrin sayı dövlətin əhalisinin sayına əsasən dəyişir. Amma heç bir, yəni amma heç bir ştatın, yəni Niger heç bir ştatın 2 senatoru olmur. Ona görə doğru cavabımız olacaq C variantı. 14-cü testə baxırıq. 14-cü testdə employees cəmdədir. Several of several-dan sonra cəm gəlir. Amma several of verilirsə, əsasən z içmişdənə bilər, bir neçəsi. Səhvdir. Plenty olmaz, plenty of olmalıdır. Much of yenə həmçinin verilirsə z, ümumiyyətlə much of da burada employees cəmdədir, sayılmayan da. Half of the employees və ya da half the employees olmalıdır. Doğru cavabımız olacaq E variantı. Equid meni də meniyə bərabərdir. Ümidlə yadımıza saxlayırıq. Equid meni özü elə meniyə bərabərdir. Cavab olacaq E variantı. Demək, 15-ci testə baxırıq. Baxırıq ki, 15-ci testə. Olmasın onundan sonra ism gəlməz çıxdı. After any longer wins at amateur level he will be to race professionally. Burda match də çıxdıq. Matchdən sonracəm isim gəlməz. E, demək, e, plenty də çıxdıq. Qaldı burda B və C variantı. Any longer, yəni bu nə deməkdir? Bu ümumiylə işlənmaz. B variantın çıxdığı əsas isimsiz işlənir, tək işlənir. İnkar cümlədə sonunda işlənməlidir any longer. Cavab olacaq burda C variantı doğru. C variantı əfşidən də sonra cəm isim gələ bilər. 16-cı testə baxırıq, 16-cı testə. Tea and coffee contain caffeine. Çay və kofeində kafein var tərkibində. Which is hansı ki zərərlidir? So the doctor told me to avoid. Ona görə də həkim mənə dedi ki, Hər ikisini içməkdən yayın. Joblucuq burada A variantı, çünki 2 dənə şeydən söhbət gedir. Çay, kofe-dən gedir. Match of it olmaz. 2 dənədir. Hər ikisi sayılmayən isim olsa da, ayrı-ayrı müxtəlif növ olduqlarına görə artıq ikisi bir yerdə cəmlik bildirir. Ona görə təkllər çıxırıq. Naiser of them. Onların heç biri olsa, məna uyğun gəlmir. Heç birindəndir. Yəni çay atmaq, iç mənasında gedir. Tərcüməyə getmir. C variantında yenə ikisindən söhbət getdiyinə görə Bosov sem A variantı doğru olacaq. Sonra 17-ci testə baxırıq. 17-ci testimizdə ago, əvvəldi, The case ago 10 illər əvvəldə notion of landing is a spacecraft on təbii ki, Monddur bu ayın qarşısında 17-ci işdənəcək would have seemed fit burada yenə sayıla bilən tək isimdir. ən impossible fit doğru cavab olacaq C variantı. Belə fit də bacarıq deməkdir, ustalıq deməkdir. Yəni daha doğrusu nailiyyət mənasında da işlənir. Burada nailiyyət mənasında gedir. 18-ci testə baxırıq. 18-ci testdə food burada demək sayılmayan isimdir ə baxırıq ki, hamısı da işlənə bilər. If there is food in the world for everyone, why is so people təbii ki, cəm isimdə ona görə a-nı çıxırıq maçıdan sonra cəm isim e, gəlməz. Baxırıq digər. İndi tərcüməyə əsasən gedəcək. Deyir ki, əgər dünyada hər kəs üçün kifayət qədər e, qida olsaydı, ərzaq olsaydı, e, why is so Many people die of Və Niyə görə bu qədər çox insan aclıqdan? O varsa deyir, kifayət qədər ərzaq varsa. Niyə görə bu qədər çox insan aclıqdan ölür? Doğru cavabımız olacaq tərcüməyə əsasən B variantı. Digərlərində hansı ola bilər? Bir dənə A-dan başqa amma tərcüməyə əsasən də B doğrudur. 19-cu testə baxırıq, 19-cu testə. One of the two shops in the village sold sun cream, so he had to keep a long-sleeved shirt on all day. Baxırıq ki, burada two shops deyir, yəni iki mağazadan deyildir, demə söhbət ikisindən gedir buda ondan nan olmaz, nan 2-dən artıq olur əsasən. Deməli ya cavab B-dir, ya D-dir, ya E, ikisindən söhbət gedir. Deyir ki, bu iki kənddən. Burda baxın. Bu of var. Cümlənin əvvəlində bucür of gəlib, sonra cəm isim gəlibsə, bilin ki, bunu sadəcə bəli də intversiya olunub burada naizə və yaxud da ki bosdur. Ondan sonra a isə də burada işlənə bilər, vergüldən sonra işlənə bilər. Bunu əvvəl də gətirə bilər. Yəni bu cür ə, qaydalar olur. Amma inversiya olduğuna görə, inversiya olduğuna görə naizədir. İndi növbəti videolarda mən sizin üçün inversiyanı da izah eləyəcəm. Naizənin inversiyası var ki, hansı ki yerini dəyişə bilər. Yəni of-dan əvvəl işlənən o naizer of gəlib yerini dəyişə bilər, cümlənin digər hissəsinə keçə bilər. Bu inversiya adlanır. Və tərcüməyə baxaq ki, bu iki mağazadan heç biri, kənddəki kimi mağazadan heç biri günəş kremini satmır. Ona görə də o bütün günü uzun qollu, uzun qollu köynək geyməli oldu. Ona görə doğru cavab olacaq D variant. Və sonuncunu izah eləyəcəm sizlər üçün 20-ci testi. The best goal of the match was Boşluq but was pretty spectacular as well. İki tərəfdə də boşluqdan sonra demək e, isim gəlməyib. Birinci tərəfdə baxırıq, isim gəlməyib. Ona görə A-nı B-ni çıxırıq. Qalır oldu C C E. İndi ikinci tərəfə baxırıq. D olmaz çünki yordan sonra isim gəlməlidir. Qaldı orada C və yaxud da E variantı. Və burada birinci tərəfə baxın, was-dan sonra him gəlməz. Yəni deyir ki oyunun ən yaxşı qolu Simonun Simonun qolu idi. Yəni Simonun idi. Burada yeyəlik hal olmalıdı, amma him yeyəlik hal deyil, obyekt adı. Ona görə doğru cavabımız olacaq E variant. Bu qədər əzizlərim. Sizlər üçün daha 20 suallıq bir test izah etdim. Bunlar davamlı olacaq təbii ki. Bu aralar biraz vaxtım azdı. Ona görə videoları daha sıx paylaşa bilmirəm, amma bundan sonra çalışacağam ki, sizlerle hər gün Zaten çalışıram hər gün video paylaşam. Bundan sonra artıq miq və sertifikasiya videoları daha çox təşkil edəcək. Ona görə də kanalıma abunə olmağı unutmayın, bəyənməyi, şərh yazmağı unutmayın. Hələlik